20 illik qüsursuz xidmətinin 12 illik kursantlarına təhsil verməklə məşğul olan mayor Müseyib Zeynalovun şərəfli ömür yolu vətən müharibəsində sona çatdı. Növbəti video materialda isə vətənə xidmət etmək üçün hər an canından keçməyə hazır olan Salyanlı şəhid mayorun gələcək zabitlərə örnək olacaq döyüş yolundan danışacağıq. Yüzlərlə zabitin hazırlanmasında əməyi olan Azərbaycan Ali Hərbi Məktəbinin müəllimi, ehtiyatda olan zabit mayor Müseyib Zeynalov vətən müharibəsinə könüllü olaraq qatılır. Beş bacının yeganə qardaşı olan Müseyib Zeynalov, Füzuli, Cəbrayıl, Zəngilan və Qubadlının işğaldan azad olunması uğrunda gedən ağır döyüşlərdə iştirak edir. Mən özüm çalışqan olduğuma görə, zəhmət sevdiyimə görə, oğlumu da həmişə çalışmışam ki, zəhmət adamı olsun, həyatı sevsin, dövlətin mənafiyini sevsin. Uşaq vaxtından bunu deyirdim ki, sən döyüşən oğlumsan, sən zəhmətkeş oğlumsan. Qəhrəman zabit Qubadlıda əks hücuma keçərək düşmənin onlarla əsgər və zabitini məhv edir. Ağır döyüşlərdə düşmən cəsur mayorun olduğu mövqeyini artilleriya ateşinə tutur. Nəticədə o çiynindən ağır yaralanaraq döyüş mövqeyində qalır. Daha sonra düşmənin yaxın məsafədən açdığı ateşlə mayor Müseyib Zeynalov şəhidlik zirvəsini ucalır. Mənlə də danışırdım, ama nə yaparsın, mən məhsiz qala bilmirdim. Dedim, yaxşı ay oğlum, mən yaxşı yapsam, yaxşı oğlum, gidəndə sağa soluma bax, özümü qoruqla. Allah bütün şəhidləri rəhmət eləsin, Allah bütün şəhidlərin analarına səbir versin, mən də olsun. Ailəsi deyir ki, Müseyib kimi ürəyi vətən eşqi ilə döyünən insan məsələ şəhid olmalıydı. Onun qısa, lakin şərəfli ömrü bu gün hər kəsə örnəkdir. Biz ona görə fəxr edirik ki, qardaşımın vətən müharibəsində, torpaqların alınması uğrunda ki, mübarizədə rolu böyük olmuşdur və danılmazdır. Qəhrəman şəhid mayor Müseyib Zeynalov ölümündən sonra ölkə başçısının sərəncamı ilə vətən uğrunda Cəbrayilin azad olunmasına görə və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. Eyüb Məmmədov, Kürçəli Məmmədov, Salyan.